Bir. Selamlar dostlar. Danimarka'dan saat 12'ye kalır. 20'de Kuzey Azerbaycan'a, Güney Azerbaycan'a ve Türkiye'ye ve Türk dünyasına her vaktiniz hayır olsun. Yorulmayasız. Akşamınız hayır olsun. Kolay gelsin diyelim. Şimdi ve indi. Sizlere bu konular hakkında danışacağım. Şimdi bir söz var. Diyeceksiniz ne konular? Bakın bir. Güney Azerbaycan dediğimizde biz neye deyirik? Bakın konumuzun biri bu de. Görürsünüz. Güney Azerbaycan. Kardeş bacılarım, bakın dünyanın her yerindesiniz. Ya kuzeydesiniz, ya güneydesiniz, ya indi Kırım'dasınız, Kıbrıs'tasınız, Kazan Tataristan'dasınız, Rusya'dasınız, yaşısınız, Avrupa'da yaşısınız ya da her yerde. Bunu yattan sıkatmayın. Hiçbir zaman İran coğrafyası ya İran'da demek diye ya İran'da yaşayan Türkler diye bir şey yok de. Bu terimi unutun atın eşiğe. Tehran'da bir sistem kurulup Qacar hükümeti şey yıkılır. Fransa masonları, İngiliz masonları el birlikle bir taraftan hem Rıza Pahlavan'ın getirildi, Pahlavi adından millete kabladılar. Hurafat oradan da başlıyor. Sahtekarlık oradan da başlıyor. Türkçe, Arabi ve diğerleri ezmek için tarihi sahtekarlıkla çevirirler. Yani onlardan kabak bunların orduları bütün Güney Azerbaycan'ı işgal edir, Güney Türkmenistan'ı işgal edir, El Ahvaz bildiğimiz yeri işgal edir, Qashqayistan'ı işgal edir, Belotistan'ı her yeri işgal edirlər, her yerde oluq kan tökürlər, zorla şeytan bayrağını dikirlər. Hamısı oğulluqdur da, tarix, bayraq, her nemde oğulluqdur bunların ki. Ama bunu yaddan çıxartmayın, lütfen ve lütfen. Bakın, Güney Azerbaycan heç bir zaman burada bir Türk yurdudur, əzəldən Türk yurdudur. Bakın, Mausun üstündə, bak, ben bunu bir də çəkəcəyəm, bilərsiniz, mən danışıram. Bu bölgəni görürsünüz. Bu bölgə, bakın, bu bölgə çizdim. Hazreti Nuh'un gəmisi burada, dünya ikinci başlangıcında burada çıxıb üzə. Bir tane bu tarafta, bir tane burada çıxıb üzə. Yani bu bölge insanlığın ve Türk'ün başlangıç noktasıdır. Bunu yattan çıxartmayaq. Lütfen bunu yattan nəminən çıxartmayaq. İstəyirəm sizə deyəm ki, baxın, bunu burada yazdırın bilərsiniz. Baxın. Güney Azerbaycan, İran değil. Sadece İran işgalcı bir mason ve şubiye devlettir. Devlettir. Mən hətta bunu devlettir deyə bilmərəm. Baxın, şubiyyət devlettir. Yani heç bir zaman gəlib öz yurdumuza bir əcnəvi sisteminin adını coğrafiyamıza verməyək. Bizə yaxışmaz. Nə qədər asimili altında qalmış olsaq və nə qədər də işğal altında qalmış olsaq da biz işğal altındayıq. Hələ qurtulmamışıq. Elbette dedim ama biz sadece Fasların değil,
Güney Azerbaycan, Güney Türkmenistan, El Ahvaz, yaxşı, Qashqaistan işğal altında dərkən, yəni bunu istəyəm deyəm, işğaldı sistemin istimarı altında bizi sömürürlər. Bizim masonlar sömürür. Qapını açsız bir dərinə baxsanız şüş bilərsiniz mən nə deyirəm. Məsələ üzdəki dövlətlərdə qapını açın cəyində düşün zərzəmiyə ya düşün yerin aşağısında bax şöyə nələr var nələr. Bunu anlatmağa çalışıram biləzə. Və yaxşı. Ona burada yazdım. Və Allah Allah. Bir dəqiqə dur. Yaxşı. İndi oradan çıxdım. İndi baxın. Bizim vətən, yəni Güney Azərbaycan Turanın qapısıdır. Bu nə deməkdir? Bu o deməkdir ki, bu o deməkdir ki, bu bölgə, baxın, yenə deyirəm, baxın, bu bölgə, baxın, diqqətli baxın. Həm buradan, baxın, həm buradan yol var, düzdür, həm də buradan yol var. Yəni, Turanın əslində qapısı və boğazı birləşimi Güney Azərbaycandır. Bunu unutmayın. Tarixi bilməyənlər yaxşı bilsin. Türkün hər bir şeyin başlanğıcı mənim qardaşlarım, bacılarım, gözəl insanlarım, Türk milləti, burad bax. Nə oldu? Aha. Hə. Baxın. Bu bölgə insanlığın və Türkün ikinci başlanğıc nöqtəsidir. Yəni Həzrəti Nuhdan sonra hər şey başlayır. Yafizin soyundan Türk dünyası və onun bizdən başqa da vikinglər də var. Bizlər Yafizin soyundanıq. Ərəblər Saminin soyundandır və digərlər. Hələ məsələ bunu açıqlamaq da burada. İstəyirəm bir şey deyəm biləyizə. Turanla gedən yol Azərbaycandan geçir. Həm güneyindən, həm quzeyindən. Məsələ də fəqət, məsələ də əsli güneydir, Təbrizdən. Hər şey Təbrizdən geçir. Düzdür. Ekonomi yolumuz Naxçıvandan, gəlib Zəngəzurdan geçir, Bakıdan, bir tren yolunla bağlanır bir-birə. Yəni, Türkiyəyə bağlanırıq. Amma əslində, Turanın getdiyi yol Təbrizdir. Təbriz dedim də, yəni, Azərbaycanın ən böyük hissəsi. Türkün ata yurdu. Mən deyəndə Türkün ata yurdu. Mən bax, bu var görürsünüz, bu Urmucun ətrafı Türkün ata yurdu. Türklər, bax, bir Orta Asiyadan buraya gəlmək, buradan gəliblər Orta Asiyaya. Yəni, Orta Türkistanı. Bura Orta Türkistandır. Orta Asiya deyə bir şey yoxdur. Avropalıların termin qullanmayaq. Lütfən. Və mənim canlarım, baxın. Və sizə bir daha şeyi anladım. Mən uzun zamandır, biliyorsunuz bu bayrağı. Bu bayraq əslində Turanın nə olduğunu anladır biləmizə. Hamısı bir yerdə. Düz indi Turan bayrağı o göy bayrağıdır, düzdür. Amma burada ən böyük nişanələrimizdən biridir. Bunu da o insanlara göstərirəm ki, bir belə zəbat deyirlər, İran deyə daşlarını vururlar başlarına. Burada da onlara istəyirəm deyəm. Gözəl qardaşlarım. Ağıllı olun, cahilliyyət dönəmi yoxdur burada. İran deyə bir bölgə və yurt yoxdur. İran demək